Mən hal-hazırda Şəki Narın qala içərisində darvazadan daxil olan kimi keçmiş həbsxana binasının axırda çöldən də göstərəcəm. Bax, bura həbsxana olub. Vaxtı ilə Çar Rusiyası vaxtı tikilib Ruslar tikib ərəncinə. Burada da Salam qızlar, işiniz avanda olsun. Qızlar, bunlar ancaq nümayiş olunur, yoxsa həm də satılır? Çəkiliş icazə yoxdur. Haradadır atom raketləri zat? Onu divara yazarsınız, biz də oxuyub çəkmərik. Qızım. Yəni, bu işlərin hamısını mən bir-bir izah edə bilmərəm. Burada da iş vaxtının axırıdır. Fikir verirsə, bəziləri bir lafqan bağlayıb gediblər. Əgər bu əl işlərlə almaq istəsəniz, bunlar satılır da əksəriyyəti. Gəlib, həmin o dediyim yerdən ala bilərsiniz. Qiymətlər də yəqin ki, danışıq yolu ilə də bazar kimi saldırmaq da olur. Yəni, mən izləyicilərimə demək istəyirəm. Bura nədir? Mahir Bələdov, milli musika alətləri, milli şal alətləri ustasıyam. Biz hazırladığımızlardan tar, şamanca, saz, yurna nəfəs alətlərindən balaban işlətdir. Yəni, bu işləri hazırlayıram, bu işlərlə məşğulam. Həmin bu emalatxanada? Bura mənim bəli emalatxanamdır, hazır işlər yan otaqdadır. Burada olan işlərin hamısı yarın çıxır. Tardır, şamancadır, baxın göstərim, görür. Şamanca samıqda çıxır, bunun qolu da, kəlləsi də, yəni çanaq hissəsi də belə samıqda çıxır. Hansı ağaçdan da ən çox? Şamanca əsasən qozdan olur. Əsasən qozdan, bəyərək. Qozdan olur. Taramba, tutdan, tut ağacından. Çanaq tutdan, qol hissəsi, kəllə hissəsi qozdan olur, aşkılar qozdan olur. Aydın da. Belə kötüklərdə yonulur. Burada fərmən var. Baxın, əvvəlcə lekal qoyulur. Lekalmamış, həsində çəkilir. Və ya başlayıq yavaş-yavaş qazmada, içini çıxartmada. Yəni, həmin bu gördüyümüz bu dörd buzaq çevriləcək çanağa. Bəli, bunlar lekal qoyub həsində çəkilir. Sonra yavaş-yavaş qazıb çıxardırıq içini. Gəlir, çatır bu vəziyyətdə çatana. Ancaq bu üsulla mümkündür də? Bəli, tam sırf hər işidir. Bu vəziyyətə çatana qədər. Ona görə bax olurdu. Vay, vay, vay. Bax, bir dənə o kötükdən usta, bunu hazırlamaq üçün neçə gün lazımdır, hələ bu forma? Neçə gün yox. Zagatovka. Tar kötük ağaç kəsiləndən sonra bir yay üstündən keçməli ki, bir yay, o kötüyün suyu dərilsin. O suyu dərilənəndən sonra elə kubik formasını saldırır. O, bilsə, birdən 10 dənə kötüyə elə formaya saldırır. Bildim, bax, o kötük quruyub da yerdə tutaq ki, onu bu formaya salmaq üçün neçə gün lazımdır, mən onu soruşdum. Yonma prosesi. Bu formaya salından sonra görürsünüz, şunu da yeni qoymuşam qurumağa. Bu da tam qurumalıdır, yonulandan sonra da. Təqribən 3 aya əmələ gəlir. Yəni, sırf əl işidir. Mərhələ-mərhələ eləyirsiniz, bir dəfəyə yox. Bu plasmasları da əlmən kəsilir. Bax, bunun kəllə plasmalı, əlmən kəsilir.
Bax, bunlar da bura yapışdıracaq. Burada plastmaslar əllə. Xərəklər də əldə düzəllənir. Buna 22 dənə pərdə bağlayırıq. Hərəsində 7-7 olmaqla. Bu jilqadan. Bundan bağlayırıq biz pərdələri. O pərdələri bilmək üçün musiqi təhsili lazımdır. Bəli, mən özüm musiqi müəlliməyəm, tər müəlliməyəm. Bu jilqa, burada notları bağlamaq üçün demək 22 dənə pərdə bağlayırıq. Hərəsində 7-7 olmaqla. Sonra ondan sonra bu üzlənir. Üzdə təbii dərdən olur. Biri buyrusun malın, inəyin, ürəyinin pərdəsi olur. Onu da göstərim. İnəyin, ürəyinin pərdəsi. Demək, ən yaxşı hesab olunur da. Bəli. Başqa bir şey deyirlər mi? Yox, bundan başqa ayrı şey mümkün deyil. Mümkün deyil. Mümkün deyil. Çamançancı balıq dərisi olur. Aha. Amma tarıncı bu iri buynuzlu malqaranın ürəyinin pərdəsi olur. Onu alan da bilir də, başqa plastik bir şey eləsən, o saat almaz. Yox, plastik heç şübhə mümkün deyil. Mümkün deyil. Plastik mümkün deyil. Hə, çox gözəl. Hə. Bu... Ondan sonra da bunları simləyib, xərəkli simləyəndən, aşkıyəndən sonra simdə bu pərdələri... Da, leskadır. Yox, yox. Simləri mən sizə göstərirəm. Simlər bizə gəlir. Yox, sim yox. Qola bu pərdələr. Qola bu pərdələr bağlanır. 7-7 olmaqla 22 dənə. Aha. 22 dənə. Baxın, tarda var, görürsünüz. 22 dənə bu pərdə bağlanır. Bəli. İndi bir montaj gəlir. Yəni, 22 ərəsində 7-7 mən bilirəm, tamaşaçılarım üçün göstərir sizə. 7-7 olmaqla 22 dənə bağlanır. Ondan sonra... O 7-7 oktavalarda... Bəli, 2 oktava yarımdır. Onun oktava yarımdır. Ondan artıq olmuş ki tarda? Yox, yox. İran tarı ilə bunun fərqi nədir, oktavadan? Yox, İran tarı simləri az olur. Bizdə ən təkmilləşdirilmiş bu Qafqazda, burada Qafqaziyada ən təkmilləşdirilmiş tar bizim tarıdır. Ustası kimdir? Usta o rəhmətli Sadıqcan rəhmətli. Onu dizdə şalmadı tarladılar. Simə az olurdu. Hansı bölgəmizdən idi Sadıqcan? Sadıqcan Bakı Bakı kəndlərindən idi hansısa. Yəni cavanlar bilsin deyə. Bəli, Bakı kəndlərindən idi. Çox gözəl tarzan idi. Həm də çox müəllim idi, yaxşı insan idi. Amma o, sonraki sənətkarlar da öz əlavələrini deyiblər, Primovdu və s. əlavələdi tara. 11 simli idi tarı. Və dizdən siniyə qaldırdı. Dizdən siniyə? Dizdən belə çalırdı. Vertikalini çalırdılar da, yoxsa onlar da qorizontal. Siniyə qaldırdı. Biraz da üstəyə. Hə, bu, belə çalmaq daha bu maraqlı oldu. Bu dəzgahda nə edirsiniz usta? Bu dəzgahda, deməli, bu plastmasları da bunda kəsirəm. Bu lentavoy deyirlər buna. Hmm. Buna bu plastmasları, bu soyranda bu tarın kəlləsinə var. Hə. Bu qraf plastmaslarını kəsirəm. Aydın bu. Hazırlayıram onda. Bəzən belə figurlar da kəsirəm mən. 5-ə qalanda. Aha, bunlar da çəkim gedir. Və inanın ki, usta, o hazır məhsullar olan şöbənizdən, otağınızdan. Bura hə, daha çox... Səsinə də qulaq asar gəldi. Yox, bura daha çox maraqlı gəldi. Çünki nəyə görə? Çox adam bu tarın, kamançanın... Yeri gəlmişsən, nağara hazırlamışsınız burada? Yox, nağaranı mən hazırlamıram. Ancaq... Hazırlaya bilirəm, ümumiyyətlə, hamısını. Hə. Amma ona vaxt qalmır. Skripkə elə belə qoymuşuz, deyək? O, remontaj edir. Dəftə elə belə qoymuşuz. Dəftə düzəltmişdi o vaxtı, dəft düzəldir o. Belə anladım ki, tar, kamanca əsas. Tar, kamanca, saz, otaqda hazır işlər çoxdur. Nəfəs alətlərindən zurna, balaban. Hazırlıq işləsiniz. Var otaqda, bəli, var. Hörmətli tamaşaçılarım, Mahir Usta ilə keçdik, görürsünüz, emalatxanadan hazır musiqi alətlərinin bunu satış salonu deyək də. O, burada həm nümayiş elətdirir, buradan fəxri fərmanları var, sonra hər birinə baxacaq və özü də bunların hər birində ifa eləyir. İndi xahiş eləyəcəyik, bu alətləri bizə bir-bir izah eləsin, həm tanış olaq nədir, həm xaricdəki qonaqlarımız bilsin nədir, həm də səslərini eşitsinlər. Bu nəfəs alətlərindən bizim milli musiqi alətimiz olan balabandır. Bu da zurnadır bizim milli zurnamızdır. Qara zurna da deyirlər el arasında. Həbillah bundan çalırdı. Bəli, bəli, rəhmətli bundan çalırdı. Yəni bu səsi biraz yüzsüzdür. Usilisi lazım deyil ona. Bu sazdır. Bu
sazların tipleri olur yoksa elə hamısı sizdə eyni? Olur, küre sazı olur, ana sazı olur. Bak bu gördüğünüz bu hırda sazdır. Bu durman biraz yedir. Bu durman yedir, bu en birisi budur. Bu, təyinatı, məqsədi nədir onların böyük kiçik? Bu yəqin uşaq üçün var, şeyini öyrənmək üçün var. Bir də toy üçün məzdur üçün yəqin səsinə görə. Bəli, bunlar var. Elə saz var ki, 2-2 simlidir, 6 simlidir. Elə saz var ki, 3-3 simlidir. Qulağın səsi daha güclü olur. Onun ana sazı. Bu üçlük mənə maraqlı gəldi, çox gözəldi. Milli triyomuzdur bizim. Milli triyodur. Bəlkə tamaşaçıların içərisində demək pullu olanlar da oldu. Bu üçlük neçəyə başa gəlir? Bu baxır bura qoyulan musiqi alətlərinə. Bura elə tar qoyaraq ki, bir 800 min manat qiymət olur. Hə, yığa bilirsiniz, tamam. Elə çox qoyaraq ki, mən elə tarlarım elə olub ki, Sədəf Nəzadla bəzəmişəm. Bunları xaricdən də alıb aparıblar, çox bir günə aparıblar. Elə 1000 manat, 1500 manat. Aydın da. Yəni dəyişsə, belə ardasa 5-600 manat. Amma tarları, şamançanı dəyişib, biraz da yaxşıdır. Mahir mən burada diplom, fəxri, fərman, təşəkkürnamələr görürəm və s. sertifikat. Hamısını əlbəttə ki, çəkmək oxuma. Mən 3 oğlum var, 2 də bu sənətdə işləyir, başarır yəni. Bu oğlumla mənim ailəmin fərmanlarıdır. Oğlu Salazıda işləyir mi bu işlədir mi? İşləyir, bəli, bu Şəsildə olmuşdur. Yəni, onun da çürməliyim. Adı nədir? Bu adı İlxandır. Bir oğlum Türkiyədədir, o da bu sənətdə bilir, orada oxuyur, hal-hazırda. Bax, bu gördüyoruz, bu 300 manat o vaxtda, yaxşı pul idi 2014-cü ildə. Birinci yer tutmağına görə oğluma veriblər, Azərbaycanda birinci yer tutmuşdur. Yəni, bu sənət. Burada nağaraları da görürəm. İndi Usta Faiq bunlar haqqında qısa məlumat verə bilər. Ən yaxşı hansı dəridən olur? Üzr istəyirəm, Faiq dediniz bəyə, Mahir Usta. Və bunların böyük, balaca yaxud qabıqları nəyə görə fərqlənir? O haqda biraz məlumat versəz. Əvvəllər bu nağara hazırlanırdı keçi dərisindən. Çox gözəl də effekti verirdi, səs verirdi. Amma axır vaxtlar bu plastikdən hazırlayırlar. Ona görə ki, nəm havada, yağışlı havada bu təbii dəri, keçi dərisi yatır. Gərək onu istəsən, istabiyə verəsən ki, o zilləşsin səsi. Amma plastik yaxşıdır nəyə görə ki, yağışlı havada daha da yaxşı çalır. Yəni, istəyə soyuqa o fərqləməz çalmağında. Bəs tembrində fərqi var? Tembrində müəyyən o vaxtı, o dövrdə tarçaman, sinin alətlərdə ifa olunurdu deyə o nağara ilə səsləri çox çözəlmək var. Burada təbii dərdən olan nağara var mı? Yox, təbii dərdən hal-hazırda iş əsb düzəltmək. Yəni, zakaz olanda birdən düzəltmək. Aydındır, oldu. Bunları qızım özünüz hazırlayıb satırsınız, yoxsa alıb satırsınız? Özümüz bu plata çaldırdı, əl işlədi. İndi sənətkarlar evinin daha bir otağındayıq. Mən birincisi bu diplomu göstərmək istəyirəm. Türkan xanım Əhmədova hal-hazırda özü dedilə baş gördü, iş başındadır. Əsərlərindən gənc xanımdır, çox gənc xanımdır. Və əsərlərindən mən yan kesə bilmədim. Bu ana bala butadır, əgər hiss edirsinizsə, bax, ümumi kadr böyük buta, ana butadır. Onun daxilində sağa, sola vurulan butalar bala butalardır. Hər halda mənə belə izah edədilər. Bu sözü yəqin hamınız bilirsiniz. Bu da çox maraqlı bir əsərdir. Azərbaycan xalçasının ornamentlərini olduğu kimi təkaldüz forması ilə Türkan qızımız köçürdük bu lövhənin üstünə. Yəqin Xan sarayında olanlar bunlar ağacında tanıdı. Orada divarda olan rəsm əsərlərindən
fragmentdir. Nar həm də bolluq əlaməti kimi qızımız onu bura işləyibdir. Dükkan əsərlərində butalar çoxdur, amma bu çoxluğu necəsə müxtəlif formada təqdim eləməyi bacarır. Məsəl üçün, burada 3 buta var. Yəqin siz də mənim kimi baxan kimi başa düşdünüz. Eyni zamanda Azərbaycan bayrağının rəngləridir və bu ortada səməni var. Yəni, səməni özü də bolluq, zəhmət, bərəkət əlamətidir. Burada isə butalardan istifadə edib, o cümlədən butalardan günəşin rəmzini verməyə, günəşin daxilində verib onu, həm də kənarlarında tamamlayıcı ornament kimi veribdir və nəhayət bu yenə buta əsəridir. Burada nəzərə çarpan əsas onun çərçivəsidir. Yəqin ki, bildiniz, Şəki şəbəkə ustaları ilə məşhurdur və bu şəbəkəni qızımız burada çalışıb, fikir verirsiniz, sapların və iğnənin imkan verdiyi qədər incə toxumağa. Və bu da nar, qoşanlardır. Mənə dedilər ki, bu sənət əsərini mənim üçün tamamlanmış kimi görünür, amma elə tamamlanmayıbdır. Və əlavə olaraq qızımız belə kuklalar da hazırlayıb, müxtəlif materiallardan istifadə etməklə. Gəlin ona müvəffəqiyyətlər arzulayaq.